Ukraynadan taxıl daşıyan gəmilərdən heç biri Afrikanın ac ölkələrinə çatmayıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin İnformasiya və çap departamentinin direktor müavini İvan Niçayev açıqlamasında bildirib. Gəmilər əsasən Qərb ölkələrinin limanlarına gedir və bu Qərbin taxıl sazişinin dünyanın ərzaq təhlükəsizliyini möhkəmləndirməyə barədə tezislərinin səmimiliyini şübhə altına alır deyə nazirlik rəsmisinin açıqlamasında deyilir. O həmçinin bildirib ki, gəmilər vasitəsilə Buğdadan çox günəbaxan yağı və qarğıdal daşınır. Məlumat üçün bildirək ki, ötən dərzində Ukraynanın Qara dəniz limanlarından taxıl daşıyan 10 gəmi ayrılıb. Xatırladaq ki, iyulun 22-də İstanbulda Türkiyə, Rusiya, BMT və Ukrayna arasında taxıl dəhlizinə dair saziş imzalanıb. Bir neçə gün sonra isə bu sazişin icrası üçün İstanbulda ortaq koordinasiya mərkəzi yaradılıb.